Salam əziz şagirdlər, bugün ümumi tarixdən 1-ci Göytürk xaqanlığı, 2-ci Göytürk xaqanlığı və Uyğur xaqanlığı haqqında danışacağıq. Başlayaq dərsimizə. Böyük Hun dövləti dağıldıqdan sonra Altay dağlarının ətəklərində yaşayan Hunlar şimali Çində avar türklərinin yaratdığı Jujan dövlətinin əsarəti altına düşdülər. Hunlar burada dəmirçiliklə məşğul olaraq Jujanlar üçün, yəni avarlar üçün silah istehsal edirdilər. Lakin 5-ci əsrdən etibarən Jujan dövləti zəifləməyə başladı. Kitabınızda yoxdur, əvvəlki kitablarda yazmışdılar. Bumun xaqan dövləti necə yaradıb, onu sizə ətraflı danışıram. Deməli, 5-ci əsrdən etibarən Jujan dövləti zəifləməyə başladı və bundan da Aşina nəslindən olan Bumun adlı şəxs məharətlə istifadə etdi. O, öz dostunu Jujan hökmdarı Anaxanın yanına göndərərək ona dedi ki, get Anaxana de ki, bəs Bumun sənin qızınla evlənmək istəyir. Bumun yaxşı bilirdi ki, Anaxan öz qızını Bumuna verməyəcək. Və dostu getdi Anaxanın yanına və dedi ki, Bumun sənin qızınla evlənmək istəyir. Və bu xəbəri eşidən Anaxan bərk əsəbləşdi və əmr etdi ki, Bumunu öldürsünlər. Bumun da yaxşı bilirdi ki, o bunun öldürülmək üçün əmr verəcək və belə də oldu. Bundan istifadə edən Bumun xaqan ətrafına yığdığı insanlarla birlikdə Jujan dövlətinə qarşı üsyan qaldırdı və bu üsyan qalibiyyətlə nəticələnərək Jujan dövlətinin varlığına son qoydu. Anaxan da öldürüldü və beləcə 552-ci ildə Bumun xaqan, Aşina nəslindən olan Bumun xaqan 1-ci Göytürk xaqanlığının əsasını qoydu. Bax, dövlət belə yaranmış uşaqlar. 1-ci Göytürk xaqanlığı 552-ci ildə yarandı, 588-ci ildə 2 hissəyə parçalanmışdır. Dövlətin əsasını Aşina nəslindən olan Bumun xaqan yaratmışdır. Bumun xaqan yaratmışdır. Bumun xaqan cəmi 1 il hakimiyyətdə olmuşdur. 552-553-cü illər Bumun xaqanın hakimiyyət illəridir. Sonra dövlətin paytaxtı Ötkən şəhəridir. Necə ki, Böyük Hun imperiyasında paytaxtı Ötkən şəhəridir, eləcə də Göytürk dövlətinin paytaxtı Ötkən şəhəri idi. Sonra dövlətin başında Xaqan adlanan hökmdar dururdu. Dövlətin başına Xaqan adlanan hökmdar dururdu. Xaqandan sonra ikinci şəxsə Yabqu hesab olunurdu. Yabqu, ikinci şəxs. Bu vəzifəyə isə daha çox Xaqanın qardaşları təyin olunurdu. Sonra tarixdə Türk adını daşıyan ilk Türk dövləti isə Göytürk dövləti idi. Tarixdə Türk adını daşıyan ilk Türk dövləti Göytürk. Türk sözünün mənası isə uşaqlar möhkəm, güclü deməkdir. Türk sözünün mənası möhkəm, güclü deməkdir. Türk sözünün mənası. Sonra paytaxtı Ötkən şəhəridir. Onu da qeyd edin ki, Göytürk dövlətinin ərazisi 10 milyon kvadrat kilometrə bərabər idi və dövlətin ərazisi geniş olduğuna görə dövləti bir hökmdar çətinlə idarə edirdi. Ona görə də Göytürk dövlətini 2 hissəyə bölüb idarə edirdilər. Əsas hissəyə hökmdarın özü başçılıq edirdi, digər hissəyə isə Yabqu adlanan ikinci şəxs başçılıq edirdi. Göstərəm sizə. Baxın, deməli, bu Göytürk xaqanlığının ərazisidir. Dövləti 2 hissəyə bölüb idarə edirdilər. Əsas hissəyə hökmdarın özü, digər hissəyə isə Yabqu adlanan ikinci şəxs başçılıq edirdi. Sonra Bumun xaqan uşaqlar cəmi dedi ki, 1 il hakimiyyətdə olmuşdur. 553-cü ildə Bumun xaqanın ölümündən sonra hakimiyyətə onun oğlu Bumun xaqanın ölümündən sonra hakimiyyətə Muğan xaqan gəldi. Muğan xaqan hakimiyyətə gəldi. Muğan xaqanın hakimiyyət illəri 553-572-ci illərdir. 553-572. Uşaqlar, Muğan xaqan ölkənin əsas hissəsini idarə edirdi. Muğan xaqan ölkənin əsas hissəsini. Digər hissəsini isə onun qardaşı İstəmi xan idarə edirdi. Baxın uşaqlar, İstəmi xan Göytürk hökmdarı olmamışdı. Sadəcə Yabqu idi. Yabqu. Dövlətin hökmdarı Muğan xaqan idi. Sadəcə dövləti qardaşı ilə birlikdə idarə edirdilər. Yabqu, qardaşı Yabqu titulu daşıyırdı. Yəni Muğan hökmdar idi. Qardaşı İstəmi isə Yabqu idi. Yabqu. Yəni testlərdə birdən düşsə ki, Göytürk hökmdarları sayın, orada İstəmini götürməyəcək. Çünki İstəmi Yabqu idi. Əsas hökmdar Muğan idi. Muğan. Və dövlətin əsas hissəsini Muğan xaqan idarə edirdi, qərb hissəsini isə İstəmi xan idarə edirdi. İstəmi xan. Və Muğan xaqan Çini özündən asılı vəziyyətə saldı. Çini özündən asılı vəziyyətə salmışdı. Çini özündən asılı vəziyyətə saldı.
Ölkənin qərbini isə idarə edən İstəmi xan isə, uşaqlar, İstəmi xan Xəzərləri özünə tabe etdi. Xəzərləri özünə tabe etdi və ikinci, Xəzərləri özünə tabe etdi. İkinci, Bizansa qarşı uğurlu yürüşlər etdi. Bizansa qarşı uğurlu yürüşlər etmişdi. Uğurlu yürüşlər etdi. Bu isə İstəmiyə aiddir. Deməli, Muğan xaqan Çini özünə nasıl vəzifə saldı? İstəmi isə, uşaqlar, Xəzərləri özünə tabe etdi və Bizansa qarşı uğurlu yürüşlər etdi. Lakin o, Bizansa qarşı uğurlu yürüşlər etsə də, sonda onlar arasında müqavilə bağlanır. Yəni, münasibətlər diplomatik yolla həll edilir. Çünki onların hər ikisinin əsas düşməni həm Göytürklərin, həm də Bizansın əsas düşməni Sasanilər idi. Çünki bunların ortaq düşməni var idi. Çünki Sasanilər Göytürklərin mühüm ticarət yollarına çıxışının qarşısını alırdı. Ona görə də Sasanilər ortaq düşməni olduğuna görə Göytürklər və Bizans öz aralarında müqavilə bağlayaraq müharibəni sona çatdırdılar. Deməli, Muğan xaqan Çin özünə nasıl vəzifə saldı? İstəmi xan isə Xəzərləri özünə tabe etdikdən sonra Bizansa qarşı uğurlu yürüşlər etdi. Lakin münasibətlər diplomatik yolla həll edildi. Çünki onların ortaq düşməni Sasanlərdir. Və Sasanilər də Göytürklərin qonşusu idi və Göytürklərin mühüm ticarət yollarına çıxışında qarşısını alırdı. Lakin bu ikisi Göytürklər və Sasanilər düşmən olsa da 567-ci ildə bu düşmənçiliyi bir müddət kənara qoyaraq hər iki dövlət öz qoşunu birləşdirərək Axun imperiyasının üzərinə hücuma keçdilər və Axun imperiyasını parçaladılar, onun torpaqlarını isə öz aralarında bölüşdürdülər. Əsas konsert isə bundan sonra başlayır. Və onu da qeyd edim ki, uşaqlar, Göytürk xaqanlığının bayrağında qurt başında şəkli var. Göytürk xaqanlığının bayrağında qurt başının şəklində vardır. Sonra, deməli, 567-ci ildə Sasanlərlə Göytürklər, yəni iki düşmən birləşirlər müvəqqəti olaraq. Hücum edirlər Axunların üzərinə və Axun dövlətinin varlığına son qoyaraq onun torpaqlarını bölüşdürürlər. Bundan sonra İstəmi xan o vaxtda hakimiyyətdə Sasanlərdə 1-ci Xosrov Ənuşiravan idi və İstəmi xan 1-ci Xosrov Ənuşiravana, yəni Sasanlara deyir ki, bundan sonra sizin Axunlara ödədiyiniz vergini mən ödəyəcəksiniz. 1-ci Xosrov Ənuşiravana deyir ki, Axunlar mövcud olarkən vergini ona ödürdüm. İndi Axun dövləti yoxdur, mən niyə sənə vergi ödəməliyəm? Və beləcə 1-ci Xosrov Ənuşiravan İstəmi xanın bu təklifini rədd edir. Yəni deyir ki, Axunlara ödədiyin vergini indi mənə ödəyəcəksən. Bu da deyir ki, yazıb da deyir ki, Axun dövləti indi yoxdur, mən sənə niyə vergi ödəməliyəm? Və beləcə həmin bu 1-ci Xosrov Ənuşiravanın bu təklifi rədd etməsi Sasanlərlə Göytürklər arasında müharibəyə gətirib çıxartdı. Və bu müharibədə üstünlük qazanan Göytürklər Soqdiana vilayətində Sasanlərdən geri alırlar. Soqdiana vilayətini Sasanlilərdən geri aldılar. Soqdiana vilayətini Sasanlərdən geri aldılar. Və Muğan və İstəminin hakimiyyəti dövründə Göytürk dövləti qüdrətli bir imperiya çevrilir. Muğan və İstəminin hakimiyyəti dövründə Göytürk dövləti qüdrətli imperiya çevrilir. Lakin bunların ölümündən sonra, Muğan və İstəminin ölümündən sonra artıq Göytürk xaqanlığı zəifləməyə başlayır. Və Muğan xaqanın ölümündən sonra hakimiyyətə Tapu xaqan gəlir. Tapu xaqan. Hakimiyyət illərdə 522-581. Deməli, 3 dənə Göytürk xaqanlığının hökmdarı keçdi. Bumun xaqan, ikinci Muğan, üçüncü də Tapu xaqan. 552-553 Bumun xaqan, 553-572 Muğan xaqan, 572-581 isə Tapu xaqandır. Artıq Tapu xaqan dövründə dövlət demək olar ki, parçalanmış vəziyyətdə idi. Və Göytürk imperiyası, Göytürk xaqanlığı 588-ci ildə iki hissəyə parçalanır. 588-ci ildə Göytürk xaqanlığı iki hissəyə parçalanır. Qərbi Göytürkə və Şərqi Göytürk dövlətlərinə parçalanır. Qərbi Göytürk və Şərqi Göytürk. Deməli, Qərbi Göytürk dövlətinin mərkəzi Yeddisu idi. Yeddisu. Şərqi Göytürk dövlətinin mərkəzi isə Monqolistan idi. Monqolistan. Deməli, imperiya 588-ci ildə
2 hissəyə parçalandı. Birinci Göytürk xaqanlığının parçalanmasına isə 2 dənə səbəb var idi. Birincisi, anaları Çində olan şahzadələrin Çinlə yaxınlaşmaq cəhdləri. İkinci, türklərin inancına zidd olan Buddizmi yaymaq cəhdləri. Bu iki səbəb Göytürk xaqanlığının 2 hissəyə parçalanmasına gətirib çıxartdı. Birincisi, anaları Çində olan şahzadələrin Çinlə yaxınlaşma cəhdləri. İkincisi, türklərin inancına yad olan Buddizm dini yaymaq cəhdləri. Bu iki səbəb Göytürk xaqanlığını 588-də 2 hissəyə parçaladı. Qərbi Göytürk, Şərqi Göytürk. Mərkəzi Monqolistan olan Şərqi Göytürk, mərkəzi Yeddusu olan Qərbi Göytürk. Artıq Göytürk dövləti 2 hissəyə parçalandığına görə onun hərbi qüdrəti də, iqtisadi qüdrəti də zəifləmişdi. Bundan da qonşuluqda yerləşən Çin dövləti istifadə etdi və o 7-ci əsrin 30-cu illərində 7-ci əsrin 30-cu illərində Şərqi Göytürk dövlətini özünə tabe etdi. Yəni 630-cu ildə. 7-ci əsrin 50-ci illərində isə 7-ci əsrin 50-ci illərində isə mərkəzi Yeddusu olan Qərbi Göytürk dövlətini özünə tabe etdi. Beləcə Göytürklər Çinlilərin əsarəti altında qaldılar. 50 ilə yaxın Göytürklər Çinlilərin əsarəti altında qaldı. Lakin əsarətlə barışmaq istəməyən türklər 639-cu ildə Kürşadın başçılığı ilə üsyan qaldırdılar. 639-cu ildə Kürşad üsyanı baş verdi 639-da. Cəmi 40 nəfərlik döyüşçüsü var idi Kürşadın. Həmin o 40 nəfərlik döyüşçü ilə Çin sarayını basır və axır məğlub olsa da Çin imperatoru bu üsyana çox qorxmuşdu və hətta vəzirinə demişdi ki, Kürşad öldürüldümü? Vəzir isə demişdi ki, xeyr hökmdarı, Kürşad ölmədi, sadəcə məğlub oldu. Və bu üsyanda məğlubiyyətin nəticələnir. Birinci Göytürk xaqanlığı haqqında bu qədər. İndi keçirik inşallah ikinci Göytürk xaqanlığına. İkinci Göytürk xaqanlığına. İkinci Göytürk xaqanlığı. Bugün 3 dənə dövlət keçəcək. Hər üst dövlətin 3 dənə hökmdarı. Birini keçdik. Birinci Göytürk xaqanlığından Bumu xaqan, Muğan xaqan, Tapu xaqan. İkinci Göytürk xaqanlığı isə uşaqlar 682-744-cü ildə mövcud olmuşdur. Bayaq qeyd etdiyimiz kimi birinci Göytürk dövləti 2 hissəyə parçalanır. Qərbi Göytürk, Şərqi Göytürk, Şərqi Göytürk 7-ci əsrin 30-cu illərində, Qərbi Göytürk isə 7-ci əsrin 50-ci illərində Çindən asılı vəziyyətə düşür və bu 50 illik əsarət 682-ci ildə başa çatır. Belə ki, 682-ci ildə Qutluq xanın başçılığı ilə Göytürklər Çinlilərə qarşı üsyan qaldırır və bu üsyan qalibiyyətlə nəticələnərək 682-ci ildə Göytürklər Çinin əsarətindən xilas olur və Qutluq xan 682-ci ildə 2-ci Göytürk xaqanlığının əsasını qoyur. Bu dövlətin də paytaxtı Ötkən şəhəri idi. Ötkən şəhəri. Birinci Göytürk xaqanlığında paytaxtı Ötkən şəhəri, ikinci Göytürk xaqanlığında paytaxtı Ötkən şəhəri idi. 682-ci ildə. Deməli, Qutluq xan, uşaqlar, Qutluq xan, İltəris də deyirlər, Eltəriş də deyirlər. İltəris, yəni Eltəriş xaqan adı ilə taxta çıxdı. Qutluq xan, İltəris, yəni Eltəriş xaqan adı ilə taxta çıxdı. Və Qutluq xan özündən əvvəlki xaqanların səhvini təkrar etməyərək Çinli qızla yox, Türk qızı ilə evləndi. Çünki düşmənləri Çin idi. Çinlilərdəki, uşaqlar, baxın, birinci Göytürk dövlətində də Çinlilər gördülər ki, necə deyim, yəni Böyük Hun imperiyasında da Çinlilər gördülər ki, bacara bilmirlər, nikah diplomatiyasından istifadə edərək türklərin daxili işlərinə qarşılamağa başladılar. Və ona görə də beləcə də dövləti dağıdırdılar. Eləcə də Qutluq xan da əvvəlki xaqanların səhvini təkrar etməyərək Çinli qızla yox, Türk qızla evləndi və Çinlilərin Göytürklərin daxili işlərinə qarışmasının qarşısını aldı. Qutluq xan sonra cəmi 10 il hakimiyyətdə olmuşdur. 682-ci ildən 692-ci ilə qədər Qutluq xanın hakimiyyət illəridir. Paytaxtı Ötkən şəhəridir. İltəris, yəni Eltəriş xaqan adı ilə taxta çıxmışdır. Və Qutluq xanın hakimiyyəti dövründə həm cəsur sərkərdə, həm də alim olan Tonyukuk baş məsləhətçi elan etmişdi. Baş məsləhətçi.
Qutluq xan Tonyukku baş məsləhətçi elan etmişdi. Qutluq xaqanın ölümündən sonra hakimiyyətə onun qardaşı gəldi. Qapağan xaqan. Qapağan xaqan. Ne deyəcəksiniz ki, müəllim? Niyə bunun oğlanları yox, qardaşı hakimiyyətə gəlir? Çünki Qutluq xanın 2 dənə oğlu var idi. Bilgə və Kültigin. Onların yaşı az olduğuna görə, yəni az yaşlı olduğuna görə hakimiyyətə Qutluq xaqanın qardaşı Qapağan xaqan gəldi. Qapağan xaqandan sonra hakimiyyət illəri 692-ci ildən 716-cı ilə qədərdir. 692-716-cı ilə Qapağan xaqanın hakimiyyət illəri. Qapağan xaqanın hakimiyyəti dövründə Qutluq xaqanın oğlanları olan Bilgə və Kültigin dövlətin işləri ilə yaxından məşğul olurdular və bu da onların gələcəkdə belə yaxından məşğul olaraq təcrübə toplayırdılar, dövlətçilik təcrübəsi toplayırdılar və bu da onların gələcəkdə hakimiyyətə gəlməsində mühüm rol oynadı. Deməli, Qapağan xaqanın hakimiyyəti dövründə Qutluq xaqanın oğlanları olan Bilgə və Kültigin üçü bir yerdə dövləti idarə edirdilər və yüksək dövlətçilik təcrübəsini toplayırdılar. Bu da onların gələcəkdə hakimiyyətə gəlməsində mühüm rol oynayırdı. Sonra Qapağan xaqan sonra 716-cı ildə öldü. Qapağan xaqanın ölümündən sonra hakimiyyətə Qutluq xaqanın oğlu Bilgə xaqan gəldi. Bilgə xaqan hakimiyyətə gəldi. Bilgə xaqanla hakimiyyət illəri 716-734-cü illərdir. Bilgə xaqanın hakimiyyəti dövründə kiçik qardaşı Kültigin isə ordu başçısı idi. Ordunun başçısı kiçik qardaşı Kültigin idi. Beləcə Bilgə xaqanın hakimiyyəti dövründə artıq Tonyukuk baş vəzir oldu. Buraya yazaq, Bilgə xaqanın hakimiyyəti dövründə Tonyukuk baş vəzir oldu. Və Bilgə, Kültigin və Tonyukuk üçü bir yerdə birləşərək güclü bir üçlük yaradaraq dövləti idarə etməyə başladılar. Onu da qeyd edim ki, inşallah, Tonyukuk çox ağıllı məsləhətləri ilə, nəsihətləri ilə Bilgə xaqanı bir neçə dəfə öz səhvlərindən bu Bilgə xaqanı səhv etməyə qoymurdu. İndi onları bir-bir qeyd edəcəm. Belə ki, Bilgə xaqan Çinlilər kimi böyük şəhərlərin ətrafına hasarlar çəkdirmək istəyirdi. Lakin baş vəzir Tonyukuk bunun yanlış bir səhv olduğunu ona bildirərək demişdi ki, bizim ən böyük üstünlüyümüz köçərə həyat tərzi sürməyimizdə və bir də köçərə həyat tərzi sürməyimizdə və sərbəst hərəkətliyimizdədir. Yəni çalışır Bilgə xaqan istəyir ki, böyük şəhərlərin ətrafına xəndəklər qazdırsın, belə hasarlar çəkilsin. Lakin Tonyukuk buna imkan verməmişdir. Demiş ki, bizim ən böyük üstünlüyümüz sərbəst hərəkətimizdə və köçərə həyat tərzi sürməyimizdədir. Çünki biz köçərə həyat tərzi sürdüyümüzə görə düşmənlərin üzərinə daha rahatlıqla hücuma keçə bilirik və uğursuz vəziyyətlərdə isə düşməndən yayına bilirik. Yəni, hasarlar olsa şəhərlərimizin ətrafına qaça bilməliyik. Ona görə bunun yanlış olduğunu bildirərək bu fikrindən yayındırmışdır. Sonra Bilgə xaqan Çin tipli paytaxt və Buddist məbədlərdə tikmək istəmişdi. Lakin yenə də Tonyukuk bunun bir səhv olduğunu bildirmişdi. Bilgənin atası Qutluq xaqan əvvəlki xaqanlar səhvini təkrar etməyərək Çinli qızla yox, Türk qızla evləndi. Oğlu isə Çinlərdə nə tapmışdı bilmirəm. Beləcə Bilgə xaqan uşaqlar Mərkəzi Asiyada yaşayan digər Türk tayfalarında özünə tabe etmişdi. Bax, bu Bilgə xaqan haqqında olanlardır. Deməli, böyük şəhərlərin ətrafına hasarlar çəkdirmək istədi, Tonyukuk imkan vermədi. Çin tipli paytaxt və Buddist məbədlər tikdirmək istədi, yenə də Tonyukuk buna imkan vermədi. Sonra Mərkəzi Asiyada yaşayan Türk tayfalarını özünə tabe etmişdi. Və Bilgə xaqan Çini özündən asılı vəziyyətə salmışdı. Bax, bu Bilgə xaqan haqqında olanlardır. Çini özündən asılı vəziyyətə saldı. Və əvvəlcə Tonyukukun, baş vəzir Tonyukukun, daha sonra isə Kültiginin və Bilgə xaqanın ölümündən sonra 8-ci əsrin 30-cu illərində 2-ci Göytürk xaqanlığı zəifləməyə başladı və bundan da istifadə kimlər etdi? Uyğurlar. 2-ci Göytürk dövlətinin tərkibində olan Uyğur tayfaları bundan məharətlə istifadə edərək 744-cü ildə 2-ci Göytürk xaqanlığının varlığına son qoydular. 2-ci Göytürk xaqanlığı haqqında da bu qədər. İndi isə keçirik
Uyğur dövlətinə, Uyğur xaqanlığına. Deməli biz burada kimləri keçdik? Qutluq xanı, yəni İltəriz, İltəriz sözünün mənası, uşaqlar, onu qeyd etmədim. İltəriz sözünün mənası eli toplayan, bir yerə yığan mənasında işlədilir. İltəriz sözünün mənası. Dövlətin əsasını qoydu Qutluq xan, daha sonra hakimiyyətə gəldi qardaşı Qapağa xan, çünki Bilgə və Kültürgün az yaşlı idi. Daha sonra hakimiyyətə gəldi oğlu, Qutluq xanın oğlu Bilgə xaqan. İndi isə keçirik Uyğur xaqanlığına. Uyğur xaqanlığı 98 il mövcud olmuş dövlətdir. Uyğur xaqanlığı 744-842-ci illərdə mövcud olmuşdur. Deməli, uşaqlar, Uyğurlar Mərkəzi Asiyada yaşayan tayfalardan biridir. Uyğurlar Mərkəzi Asiyada yaşayan tayfalardan biridir və Uyğurlar haqqında ilk məlumat isə 2-ci əsrə aiddir. Uyğurlar haqqında ilk məlumat 2-ci əsrə aiddir. Bayaq qeyd etdiyimiz kimi Uyğurlar bir müddət Göytürklərin əsarəti altında qalmışlar. Çünki Bilgə xaqan Mərkəzi Asiyadakı digər türk tayfalarını özünə tabe etmişdir. O zaman Uyğurlar da 2-ci Göytürk xaqanlığının tərkibinə daxil edilmişdilər. Və Çin mənbələrində verilən məlumata görə Göytürk dövlətinin ordusundakı ən mahir oxçular Uyğurlar idilər. Bunu Çin mənbələrindən biz oxuyuruq ki, 2-ci Göytürk xaqanlığının tərkibindəki döyüşçülər arasında ən mahir oxçular Uyğurlar idi. Və 744-cü ildə 2-ci Göytürk xaqanlığının zəifləməsi nəticəsində Qutluq Bilgə Kül xaqan, Karluk və Basmıl adlara bax. Qutluq Bilgə Kül xaqan, Karluk və Basmıl türkləri ilə birlikdə 744-cü ildə 2-ci Göytürk xaqanlığının varlığına son qoyurlar və Uyğur dövlətinin əsasını qoyur. Qutluq Bilgə Kül xaqan. Dövlətin paytaxtı Ordu şəhəridir. Ordu şəhəri. Bax, dövlət belə yaranmışdı. 2-ci Göytürk xaqanlığı zəiflənməsindən istifadə edən Qutluq Bilgə Kül xaqan, Karluk və Basmıl türkləri ilə birlikdə dövlətin varlığına son qoyaraq Uyğur xaqanlığının əsasını qoyur. Paytaxtı da Ordu şəhəridir. Qutluq Bilgə Kül xaqan 1 il hakimiyyətdə olmuşdur. Qutluq Bilgə Kül xaqanın hakimiyyət illəri 744-745-ci illərdir. Və Qutluq Bilgə Kül xaqanın ölümündən sonra hakimiyyətə oğlu Moyonçur gəlir. Moyonçurun hakimiyyət illəri 745-759-cu illərdir. Moyonçurun hakimiyyət illəri. Deməli uşaqlar, 751-ci ildə Talas vadisində, Talas vadisi yazmayayım, Talas döyüşü yazmalıyım. 751-ci ildə Talas vadisində, bu yazını tutarım, 751-ci ildə Talas vadisində ərəblərlə Çinlilər arasında döyüş baş verir. 751-ci ildə, yəni Moyonçurun hakimiyyət illərində ərəblərlə Çinlilər arasında Talas döyüşü baş verir və bu döyüşdə ərəblər Çinə qalib gəlirlər. Ərəblər Çinə qalib gəlirlər və Çinlilər Mərkəzi Asiyadan geri çəkirlər. Və Mərkəzi Asiyadan geri çəkilən Çinlilər geri çəkirlər. Həmin o əraziyə ərəblər yox, Moyonçurun başçılığı ilə Uyğurlar yerləşirlər. Bax, maraqlı cəhət budur. Deməli, Talas vadisindəki döyüşdə ərəblər Çini məğlub edirlər, Çinlilər Mərkəzi Asiyadan geri çəkirlər və bu əraziyə ərəblər yox, Uyğurlar yerləşirlər. Bu da bu qədər. Və Talas döyüşündə Çinin məğlub olması Uyğurların Çinin daxili işlərinə qarışmasına da şərait yaradır. İndi onları bir-bir qeyd edək. Necə oldu ki, Uyğurlar Çinin daxili işlərinə qarışmağa başladılar. Deməli, Talas döyüşündə ərəblərə məğlub oldular və bu məğlubiyyət Uyğurların Çinlilərin daxili işlərinə qarışmasına gətirib çıxartdı. Uyğurların hakimiyyəti dövründə Çində hakimiyyətdə Tan sülaləsidir. Tan sülaləsi 618-907-ci illərdə Çini idarə etmişdir. Təxminən 300 ilə yaxın. Və uşaqlar, Moyonçurun hakimiyyəti dövründə anası türk olan Çin sərkərdəsi, diqqətlə qulaq asın. Moyonçurun hakimiyyəti dövründə anası türk olan Çin sərkərdəsi Tan imperatoru devirib hakimiyyəti ələ keçirir. Və devrilmiş imperator Uyğur hökmdarı, Uyğur xaqanı Moyonçurda kömək istəyir. Moyonçur dərhal böyük bir qoşunla Çinə hücum edərək
devrilmiş Çin imperatorunun hakimiyyətini bərpa edir və onlar arasında bir razılaşma imzalanır. Və bu razılaşmaya görə Çinlilər hər il Uyğurlara ipəklə xərac verməlidirlər. Yəni dedi ki, mən sənə hakimiyyətini bir şəkildə bərpa edəcəm ki, sən də mənə hər il ipəklə xərac verəcəksən. İpəklə xərac verəcəksən. Və burada razılaşırlar. Moyonçu devrilmiş Çin imperatorunun hakimiyyətini bərpa edir və o da ipəklə xərac verməyi öhdəsinə götürür. Sonra Moyonçunun uşaqlar ölümündən sonra hakimiyyətə Bölgü Xaqan gəlir. Bölgü Xaqan. Moyonçunun ölümündən sonra hakimiyyətə Bölgü Xaqan gəlir. 20 illik hakimiyyət dövrü var. 759-cu ildən 779-cu ilə qədər. Moyonçunun 759-779-cu illər hakimiyyət illəridir. Sonra Bölgü Xaqan, uşaqlar, Bölgü Xaqan dövründə 3 vacib hadisə baş vermişdir. Onları bir-bir qeyd edək. Birincisi, Bölgü Xaqan Çinin bütün ticarət əlaqələrinə nəzarəti ələ keçirdi. Çinin bütün ticarət əlaqələrinə, ticarət yollarına, Çinin bütün ticarət əlaqələrinə nəzarəti ələ keçirdi. Yəni, Çinin bütün ticarət, belə yazaq, Çinin bütün ticarət əlaqələrinə nəzarət Uyğurların əlinə keçdi. Uyğurların əlinə keçdi. Çinin bütün ticarət əlaqələrinə nəzarət Uyğurların əlinə keçdi. 3 mühüm hadisənin ikisi Çinlə bağlıdır. İkincisi, Çinə hücum edən Tibetliləri darmadağın etdi. Çinə hücum edən Tibetliləri darmadağın etdi. Darmadağın etdi. Deməli, birinci, Çinin bütün ticarət əlaqələrinə nəzarət Uyğurların əlinə keçdi. İkinci, Çinə hücum edən Tibetliləri darmadağın etdi. Çünki əgər Tibetlilər Çində üstünlük qazansaydılar, bu zaman Uyğurların Çindəki üstünlüyü yoxa çıxacaqdı. Ona görə də dərhal Tibetlilər darmadağın edərək Çindən qovdu. Və üçüncüsü, Bölgü Xaqanın hakimiyyəti dövründə hökmdar və onun ətrafı maniçiliyi qəbul etdi. Maniçiliyi. Yadınızdarsa, Sasani dövlətində meydana gəlmişdir bu maniçilik. 3-cü əsrin 40-cı illərdə. Maniçiliyi dövlət dini elan etdi. Belə yazaq. Maniçiliyi dövlət dini elan etdi. Deməli, Bölgü Xaqanın hakimiyyəti dövründə baş vermiş 3 mühüm hadisə budur. 1. Çinin bütün ticarət yollarına, ticarət əlaqələrinə nəzarət Uyğurların əlinə keçdi. İkinci, Çinə hücum edən Tibetliləri darmadağın etdi. Və üçüncü, maniçiliyi dövlət dini elan etdi. Uşaqlar, maniçilik müharibə etməməyi məsləhət görürdü. Ona görə də türklərdəki vuruşan millət maniçilik müharibə etməməyi məsləhət görürdü. Türklərdəki vuruşan millət olduğuna görə bu dini qəbul etmirdilər. Və beləcə dini pərakəndəlik artıq Uyğur xaqanlığının dağılmasına gətirib çıxartdı. Ümumiyyətlə, Uyğur xaqanlığının zəifləməsinin, uşaqlar, 2 səbəbi var. Uyğur xaqanlığının zəifləməsinin 2 səbəbi. Birincisi, həmin bu dini pərakəndəlik. Dini pərakəndəlik. 1. Dini pərakəndəlik. Uyğur xaqanlığının zəifləməsinin səbəbi. Dini pərakəndəlik. Möhtəzəli yazan maniçilik. Maniçilik. 2. Xaqanların suiqəst nəticəsində öldürülməsi. Xaqanların suiqəst nəticəsində öldürülməsi. Bax, bu 2 səbəb suiqəst nəticəsində öldürülməsi. Bu 2 səbəb Uyğur xaqanlığının zəifləməsinin səbəbləridir. Nəticəsində öldürülməsi. 2 səbəb də Göytürklərdə keçir. Birinci Göytürklərdə. Anaları Çində olan şahzadələri Çinlə yaxınlaşma cəhdləri. İkinci, türklərin inancına zidd olan buddizmi yaymaq cəhdləri. Bax, görürsünüzmü? Orada da dini pərakəndəlik var, burada da dini pərakəndəlik var. Orada da türklərə yad olan buddizm dinini yayırdılar. Burada da türklərə yad olan maniçiliyi dövlət dini elan etmişdi. Yəni, testlərdə düşsə ki, Göytürk xaqanlığı ilə, birinci Göytürk xaqanlığı ilə Uyğur xaqanlığının parçalanmasının səbəbləri, oxşar cəhəti dini pərakəndəliyi götürə bilərik. Birində maniçilik, birində isə buddizm. Və bu 2 səbəb 842-ci ildə Uyğur xaqanlığının parçalanmasına gətirib çıxardı. Uyğur xaqanlığını isə uşaqlar Qırğızlar, Uyğur xaqanlığının varlığına Qırğızlar son qoydular 842-ci ildə.
Hə, deməli, Uyğurlar zəngin şəhər mədəniyyətinə malik xalq olmuşdular. Uyğurlar və yeni şəhərlər saldırdılar, köhnə şəhərləri bərpa edirdilər. İpək yolu üzərində yerləşdiyinə görə yüksək inkişaf etmişdi. Sonra Avropalılardan xeyli əvvəl kağız istehsal edən, Uyğurlar həm də uşaqlar mətbə yaratmışdılar. Mətbə. Avropalılardan xeyli əvvəl kağız istehsal edən Uyğurlar həm də mətbə yaratmışlar. Həmin bu mətbədə isə maarifçiliyi təbliğ edən kitablar çap olunurdu. Bax, Uyğurlar Avropalılardan xeyli əvvəl kağız istehsal etmişlər və mətbə də yaratmışlar. Həmin bu mətbədə də maarifçiliyi təbliğ edən kitablar çap olunurdu. Və kitab çapını Uyğurlar kitab çapını Çinlilərdən götürmüşdülər. Kitab çapını Uyğurlar Çinlilərdən götürmüşdülər. Ərəblər isə Uyğurlardan götürərək Avropaya yaymışdılar. Deməli, Uyğurlar kitab çapını Çinlilərdən öyrənmişdilər. Ərəblər isə Uyğurlardan öyrənərək Avropaya yaymışdılar. Bugünkü dövlətlərimiz haqqında bu qədər. Sizə bir dənə xəritə göstərim. Uyğurların xəritəsi. Uyğur xaqanlığı baxın uşaqlar. Mərkəzi Asiyada yaranmış dövlətdir. Çindən başlayaraq, ta Xəzər dənizinə qədər olan geniş bir ərazini əhatə etmiş dövlətidir. Paytaxtı da Ordu şəhəri. İndi bir daha qısa şəkildə keçdilərimizi öyrənək. Birinci Göytürk xaqanlığının əsasını qoydu Bumung xaqan. 552-588-ci illərdə mövcud olmuşdur. Bumung xaqanı hakimiyyət illəri 552-553. Bumung xaqanın ölümündən sonra hakimiyyətə Muğan xaqan gəldi. 553-572-ci illər hakimiyyət illəridir. Muğan xaqan dövləti qardaşı İstəmi ilə birlikdə idarə edirdilər. Əsas hissəsini özü idarə edirdi, qərb hissəsini isə İstəmi idarə edirdi. Muğan xaqan Çin özünə asılı vəziyyətə salmışdı. İstəmi isə Xəzərləri özünə tabe etmiş, Bizansa qarşı uğurlu yürüşlər etmiş və sonra Sasanlarla birləşərək Axunların varlığına son qoydular. Daha sonra isə Sasanlarla qalib gələnə Soğdiyananı da ələ keçirmişdi. Sonra Muğan xaqanın ölümündən sonra hakimiyyətə Tapux xaqan gəlmişdi. 572-581, 588-ci ildə iki hissəyə parçalandı. Qərbi Göytürk, Şərqi Göytürk, mərkəzi Yettusu olan Qərbi Göytürk, mərkəzi Monqolstan olan Şərqi Göytürk. 6-cı əsrin 30-cu illərində Şərqi Göytürk xaqanlığı Çin əsarəti altına düşdü. 6-cı əsrin 50-ci illərində Qərbi Göytürk xaqanlığı Çin əsarəti altına düşdü. 639-cu ildə Kürşad üsyanı baş vermişdi. Sonra 682-ci ildə Qutluq xan 2-ci Göytürk xaqanlığının əsasını qoymuşdu. Paytaxtı Ordu şəhəridir. Ona qeyd edək ki, 1-ci Göytürk xaqanlığında dövlətin başa xaqan dururdu. İkinci şəxs Yabq adlanırdı. Qutluq xan İltəris xaqan adı ilə taxta çıxdı. Yəni eli toplayan, bir yerə yığan deməkdir. Cəmi 10 il hakimiyyətdə olmuşdu. 682-692-ci ildə ölümündən sonra hakimiyyətə qardaşı gəldi. Çünki oğlanları Bilgə və Kültügin az yaşlı idi. Qapağa xaqandan sonra hakimiyyətə Bilgə xaqan gəldi. Qardaşı Kültügin isə ordu başçısı idi. Və Bilgə xaqan Çin tipli paytaxt və buddist məbədlər tikdirmək istəyir. Baş vəzir Tonikuk imkan vermir. O bir dənə onu qeyd edək ki, Avropa tarixçiləri, yaxşı yadıma düşdü, Avropa tarixçiləri inşallah Tonikuk'u Türklərin Bismarck'ı adlandırırlar. Tonikuk'u Türklərin Bismarck'ı. Yəni Bismarck haqqında biz danışacağıq. Ona çox var. Otto von Bismarck haqqında. Türklərin Bismarck'ı adlandırırlar. Avropa tarixçiləri Tonikuk'u Türklərin Bismarck'ı adlandırırlar. Çin tipli paytaxt və buddist məbədlər tikmək istəmiş, imkan vermədi. Tonikuk daha sonra böyük şəhərlərin ətrafına hasılat çəkdirmək istədi, yenə də imkan vermədi. Bilgə xaqan Mərkəzi Asiyada yaşayan digər türk tayfalarını özünə tabe etdi. Sonra Çin özünün anasını vəziyyətə saldı. Lakin dini pərakəndəlik Bilgə xaqan ölümündən sonra dövlət zəiflədi və Uyğurlar 744-cü ildə bu dövlətin varlığına son qoydu. 744-cü ildə Uyğur xaqanlığının əsası qoydu. Paytaxtı Ordu şəhəridir. Qutluq Bilgə Kür xaqan tərəfindən əsası qoyulmuşdu. Qutluq Bilgə Kür xaqanın ölümündən sonra bir il hakimiyyətə olmuşdu. 745-ci ildə ölümündən sonra hakimiyyətə oğlu Moyonçur gəlir. 745-759. Moyonçurun hakimiyyəti dövründə devrilmiş Çin imperatorunu, yəni Tan sülaləsinin imperatorunu hakimiyyətini bərpa edir və əvəzində də ondan hər il ipəklə xərac alır. Sonra 751-ci ildə Talas döyüşündə ərəblər
Çinliləri məlumiyyətə uğradılar. Çinlər Mərkəzi Asiyadan geri çəkildikdən sonra bu ərazilərə Uyğurlar yerləşirlər. Moyonçunun ölümündən sonra hakimiyyətə Bölgü Xaqan gəlir. 759-779-cu illərdə Bölgü Xaqan Çinin bütün ticarət əlaqələrinin nəzarəti ələ keçirir. Bölgü Xaqan Çinə hücum edən Tibetliləri darmadağın edir. Bölgü Xaqan və ətrafı maniçilik dövlətliyini elan edir və bu da dövlətin süqutuna gətirib çıxarır. Çünki maniçilik müharibə etməməyi tövsiyə edirdi. Əhali arasında da yayılmırdı və dövlətin dağılmasının iki səbəbi isə Xaqanların sui-qəsd nəticəsində öldürülməsi və dini pərakəndəliyi idi. Birinci Göytürk Xaqanlığının isə dağılması səbəbləri isə anaları Çinli olan türk şahzadələrinin Çinlə yaxınlaşma cəhdləri. İkincisi, Buddizmin yayılmaq cəhdləri. Dərsimiz uşaqlar bu qədər. Sağ olun.